Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında xəbərlərin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək dünyada tibb aləmində nələr baş verib. Mahnı dinləməyi sevirsiniz. Bəs sizə desəm ki, mahnıya qulaq asanda beyniniz zombiləşdirilir. Buna necə reaksiya verərsiniz? İnanılmaz bir hadisə bütün dünyanın gündəmini alt-üst eləyib. Özü də Amerika dövlətinin rəsmi qurumlarının patentləşdirdiyi bir mövzu ilə bağlı sizə indi xəbər hazırlamışıq. Mütləq izləyin. Əgər zombiyə çevrilmək istəmirsinizsə, o zaman bəzi mahnılardan uzaq durmağı da bacarın. Yalnızca mahnılardan deyil, süjetdə izləyəcəyiniz bir çox məqamlardan da həmçinin. Dünyanın sosial şəbəkə gündəmini bioloji silahların insan sağlamlığını necə tədricədən sıradan çıxarmağı və zombiyə çevirməyi ilə bağlı video zəbt edib. Eric Maustos adlı istifadəçi Amerika Birləşmiş Ştatlarında patentləşdirmə idarəsinin rəsmi saytında yayımlanan bəzi sənədləri öz istifadəçiləri ilə paylaşıb. Amerika Birləşmiş Ştatlarının patentləşdirmə saytında 647214 kodu ilə dərc edilən sənədlərdə 2000-ci ildə patentləşdirilmiş mərkəzi sinir sisteminin manipulyasiyasını dəyişən maqnit dalğaları ilə həyata keçirilən, insan beyninin arzulanan vəziyyətə gətirilməsi metodu və qurğusundan bəhs edilir. 2024-cü ildə patentləşdirilmiş sənəddə isə insanın arzu olunan beyin müstəvisinə çatdırılmasında musiqi fayllarına xüsusi dalğaların yerləşdirilməsi qeyd olunur. Həmçinin saytda radio dalğaların təsiri ilə insanlara yorğunluq və yuxusuzluğun aşılanması kimi təsirlərin də müəllif hüquqlarının qorunması haqqında qeydiyyat mövcuddur. Məsələnin ən maraqlısı isə budur ki, bütün bunları patentləşdirən qurum, yəni bioloji silahların müəllif hüquqlarının sahibi Amerika Birləşmiş Ştatlarının hava qüvvələridir. Cərrah oftalmoloq Leyda Kazımova ölkəmizdə baş verən qeyri-adi hadisə haqqında danışıb. 60 yaşlı qadın ilk dəfə ana olub. İkiz övladları dünyaya gətirən bu xanımın doğuş zamanı gözləri tutulub. Hadisənin davamı necə cərəyan edib sizə maraqlıdırsa, o zaman süjetimizə baxın. 65 yaşlı qadın ilk dəfə ana olub. Şəxsin 2 əkiz körpəsi dünyaya gəlib. Səhər saatlarında baş verən əməliyyat nəticəsində qadın görməsini itirib. Bu fikri Səhiyyə Televiziyası xəbərlərinin xüsusi eksperti cərrah oftalmoloq Leyda Kazımova bildirib. 65 yaşında xanım ilk dəfə ana olubdu. Əkiz körpələri həyata gəlibdi və səhər olub bu əməliyyat. Əməliyyatdan bir neçə saat sonra tamamilə görməsini itiribdi xanım. Kesariyaya olubdu və daha öncə sonsuzluqdan əziyyət çəkibdi və nəticədə olaraq iki gözəl balası olubdu. Hətta zamanı, doğuş həftəsi, çəkisi belə normal olan körpələridir. Danışdıqca bəzi cavablar artıq beynimdə formalaşırdı və sonra tordu qişasına baxanda bir də anladım ki, bu bir nevroloji amavroz buna deyirlər, psixoloji amavroz deyirlər. Qısa bir müddətdə insanın görməsi itir. Hər hansı bir müsbət və mənfi stres nəticəsində geri dönüşü olan deyirlər bunun. Görməsi bərpa olan bir körlükdür. Və bu xanımda da məhz buydu. Daha öncə ola bilər o yüksək təzyiqin bir nəticəsində qısa bir müddətli beyində qan sızmanın, beynin trofikası pozulur və qan sızma və qan dövranı normal funksiyasını yerinə yetirə bilmir deyə bu mərkəzlərə qan təchizatı pozulur. Qısa müddətdə xoş müjdə alacağımı bilirdim. Elə də oldu. Səhər saatlarında həkimlər zəng vurub pasientin gördüyünü bildirdi deyə oftalmoloq fikrini tamamlayıb. Son zamanlar hamı yuxusuzluqdan əziyyət çəkir. Sən demə, bunun bir vacib məqamı da var imiş. Sintetik yorğanlara keçid eləməyimiz. Sən demə, dədə-baba qaydalı həmin o yun yorğanlar bizi daha rahat, daha şirin yuxuya sövq eləyirmiş. Süjetimizə baxaq və çalışaq ki, bütün istifadə elədiyimiz parçalar, əşyalar təbii materiallardan olsun. Sintetikadan maksimum uzaq dayanaq. Yuxu narahatlığı olanların problemlərinin həlli tapılıb.
Araşdırmalar köhnə yun yorğanların sağlamlığa faydalı olduğunu ortaya çıxardı. Xüsusilə kəndlərdə geniş istifadə edilən yun yorğanların insan sağlamlığına çox müsbət təsiri üzə çıxıb. Ağır yun yorğanlar melatonin ifrazını əhəmiyyətli dərəcədə artırır. Yuxu problemi olanlar bu yorğanlarla çox rahat yata bilir. Araşdırmalara görə yun yorğanlar xoşbəxtlik hormonu olan serotonin və yuxu keyfiyyətini yaxşılaşdıran melatoninin səviyyəsini artırır. Yun yorğanlar həmçinin stres hormonu kortizolun səviyyəsini aşağı salaraq narahatlığı azaldır. Bu yorğanlar həm də ürək döyüntüsünü aşağı salır, sakitləşdirir, narahatlıq, yuxu pozuntusu və diqqət çatışmazlığı kimi xəstəliklərdə şikayətləri azaldır. Bəzən xərçəng xəstələrinə lazım oldu, olmadı əməliyyat təyin edilir. Bu etirazı hər səhər canlı yayımlanan Sağlam Səhət proqramımızda onkoloq deyib. Baxaq görək, doktorun başqa nə əlavələri var? Müasir xərçəng darmanları saç tökmür, ürək bulandırmır. Bu fikri Səhiyyə televiziyasında hər səhər canlı yayımlanan Sağlam Səhət verilişində onkoloq Samirə Mahmudova deyib. Bütün dünyada qəbul olunmuş belə bir tendensiya var. Artıq dünya ona doğru hərəkət etməyə başlayıbdır. Moleküler genetik təhlillər deyirlər ona. DNK səviyyəsində, gen səviyyəsində təhlillər aparılır və həmin xərçəngi müalicə etmək üçün yeni hədəflər aşkarlanır. O hədəflərə uyğun olaraq hədəfə yönəlik preparatlardan istifadə edərək daha yaxşı uzaq nəticələr almaq olur. Və sevindirici bir tərəfi bu dərmanların ondan ibarətdir ki, bunlar kimyəvi dərman müalicələrindən daha az toksikdirlər, daha az yanaşı təsirləri olur bunların. Bəzən heç birində məsəl üçün, ürək bulanma, qusma olmur, saç tökülmə olmur. Təbii, fəsadları olur, özlərinə uyğun fəsadları olur, amma kimyəvi dərman müalicələrindən daha az toksik olurlar. Gedişat onu göstərir ki, artıq çox xəstələr kimyoterapiya almırlar bu hədəfə yönəli preparatların gəlişdikcə, inkişaf etdikcə kimyoterapiya bir balaca arxa plana keçməkdədir. Siz də bu müalicə üsulu ilə müalicə edirsiniz, doktor? Moleküler genetik təhlillər mütləq olunur. Bizim bütün xəstələrə biz bu barədə geniş məlumat veririk. Və istər bizdə, istər qonşu Türkiyədə böyük laboratoriyalar var, hansılar ki, moleküler genetik təhlillərlə deməli, məşğul olurlar peşəgərcəsinə və bu xəstələrə mütləq bunlar barədə məlumat verilir. Həkim eyni zamanda bəzən ölkəmizdə əməliyyata ehtiyacı olmayanların da buna sövq edilməyinə etirazını bildirib. Əfsuslar olsun ki, bəzən heç ehtiyacı olmayan halda qadınlar cərrahi əməliyyata məruz qala bilirlər, hansı əsassız cərrahi əməliyyat, hansı ki onun ümumi sağ qalımına və yaxud uzaq nəticələrinə heç də yaxşı təsir göstərmir. Və yaxud erkən elə bir mərhələ ola bilər ki, təcrübəsiz, məsəl üçün, komanda əlinə düşərsə, o lazım olan cərrahi əməliyyatdan məhrum olunmuş olar və boş-boşuna ya kimyəvi dərman müalicəsi və yaxud əsassız olaraq kimya radioterapiya ala bilər. Burada bu işlə məşğul olan komandanın əlinə düşmək çox vacib şərtlərdən biridir. Onkoloq fikrini inkişaf edən təbabətdə artıq 4-cü mərhələdə də xərçəng xəstələrinin müalicəsi olduğunu vurguluyub. Elon Musk yenə 2-3 cümlə yazıb, aləm dəyib bir-birinə. Bu dəfə o deyir ki, telepatiya adlı çipi insan beyninə yerləşdiriblər və artıq onun nəticələrini gözləyirlər. Onsuz da elə bir dövrdə yaşayırıq ki, insanlar robotlaşdırılır, robotlar isə insanlaşdırılır. Bu cümləni bu yaxınlarda işitdim və çox bəyənmişdim. Həyatın təzadı da yəqin məhz budur. Elon Musk'ın neyrotexnologiya şirkəti Neuralink ilk dəfə insan beyninə çip yerləşdirib. Bu barədə Musk özünün Twitter hesabında paylaşım edib. İnsan beyninə ilk çip yerləşdirildi, proses yaxşı gedir, deyə Musk qeyd edib. Sahibkar əlavə edib ki, Neuralink'ın ilk məhsulu telepatiya adlanır. O, insana düşüncə gücü ilə telefonu və kompüteri idarə etməyə imkan verəcək. İlk istifadəçilər əl və qollarına nəzarət itirmiş insanlar olacaqlar. Təsəvvür edin ki, Stephen Hawking sürətli makinaçı və yaxud da auksiyoncudan daha tez özünü ifadə edə bilir. Məqsədimiz budur, deyə Elon Musk hesabında qeyd edib.
Burun damcılarını 7-10 gün ərzində istifadə etdikdən sonra onları atmaq lazımdır. Saxladıqda öz səhhətinizə kifayət qədər ziyan vurmuş olursunuz. Çünki 1 aydan, 5 aydan, 1 ildən sonra tamamilə keyfiyyətini itirmiş bu damcıları istifadə etdikdə orqanizminizə elə bir zərər vurursunuz ki, hətta ölümlə belə nəticələnə biləcək hallar yaranır. Burun üçün damcıların təlimatlarında onların 5-7 gün istifadə edilməsi göstərilir. Buna baxmayaraq, xroniki burun axıntısı olan bəzi insanlar onu illərlə istifadə edirlər. Lor mütəxəssislər qeyd edirlər ki, damcıların uzun müddət istifadəsi insan orqanizminə kifayət qədər ziyandır. Bütün vazokonstriktor damcıları bədənin adrenergik reseptorlarını stimullaşdırır və hormon istehsalının mürəkkəb prosesinə inteqrasiya olunur. Nəticədə burun boşluğunun damarları daralır və burun tənəffüsündən məhsul olan burun turbinatları kiçilir. Bununla belə, vazokonstriktor dərmanlarının da mənfi tərəfi var. Onların dozası artdıqda damar dəyişkənliyi yalnız burun boşluğunda deyil, bütün bədəndə baş verə bilər. Bir yaşa qədər uşaqlarda yaşa uyğun dozanın keçirməsi ürək ritminin pozulmasına, yeniyetmələrdə isə tahikardiyaya, yəni sürətli ürək döyüntüsünə səbəb ola bilər. Həkimlər qeyd edir ki, bədəndəki qan damarlarının daralması qan təzyiqinin artmasına da səbəb olur. Buna görə də uşaqlarda hipertansiv böhrana qədər qan təzyiqi yüksələ bilir. Bu hal həddini aşdıqda isə ölümcül ola biləcək qədər təhlükəli bir vəziyyət yaradır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Yazdığınız şərhlər və bəyənmələriniz üçün ayrıca təşəkkür edirəm. Çünki sizin geri dönüşləriniz bizi daha həvəslə işləməyə sövq edir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.